yeni bir video ile karşınızdayız. Bu videoda məşq zamanları göndereceğiz. Bu günlere məşq edəcəyik. Burada çekip sevdirəcəyik. Şimdi məşq eləməyə başlayaq. Bayaq çekimlerde buna bir yumruq vurdum. Çok məşq. Həqiqətən də çok bəşdi. Əladır. İndi bu dostlar həqiqətən bu çok balaca görürsən. 15 kilo var dostlar. Yalnız olur. Gördüğünüz şimdi. Çok çok ağır. Bu ona bakan da biraz. Gördü. Yaxşı. Mən özə dostlar həmişə belə şey edirəm. Məşq edəndə həmişə sağ olma cüzdəndirməyə çalışıram. Belə bunlardan sol qolma da işləyirəm. Onu az işləyirəm. Sol qolma üçün olur. Adətən. Sağ qolma işləyirəm. İndi götürə boksa zəyərləyəcəyim. Gördüğünüz gibi böyle dostlar. Şimdi de ise dostlar atamla döyüşecek. Döyüşte çok baş görmeyecek ama thank you.
görüşmək. Özdə, yaxşı ki, atam da mənə yaxşı buyurmuş. Dostlar, indi biraz da ıqaqlanaq məncə bəsdir. Çox yoğurdur, dostlar. Siz də idman edin, dostlar, hər gün. İdman yaxşı şeydir, ıqaqlanaq. Var, bilmirəm, edirəm, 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 amma... Həh, olsun. Hop. Aha, dostlar. Elə bilmədim, amma siz eləsiniz, bacara bilərsiniz, ya, bilək. Dostlar, elə bilmirəm. Çox uzundur. İndi isə dostlar, gördüyünüz kimi qardaşımla döyüşəcəm. Gəl. Çıxar. Dostlar, indi görək, qardaşım deyəsən çox iddialıdır mən döyməyə görə. Görək, kim döyəcək? Sifətimə olmasa yaxşı olar. Görək, indi. Onu nakav edəcəm, nakav. Görək, qardaşım. Çiğit.
İşte meydane, işte de bilmiyorum meydane. Bu idman zalının rəhbərinə çox sağ ol deyirik.